de soruştum cenzeden çıkıyor. O tufan ameliyatı değilsiz, ne değilsiz? Orada ne var, ne yoktu? Deli sen insan yoktu. Yazılıklar için 1 yılda Azerbaycan prezidentinin serencamına esaslan. Ben ölüp serencamı kol çekmerem. Beni cülleyeler ki, Azerbaycan'da tayfun ameliyatı düzeldi. Ona kol çek. Hiçbir zaman razı olmaram ki, mesela şimdi der ki, Azerbaycan'da mesela Azerbaycanlı cinsin, Azerbaycan tayfun ameliyatı kursun. Aman, bu şeyde dedim ki, ya bir şey, şimdi o dünya işte beçe çıkacak, beçe de unsuzlar, bazen değiller. Bundan qabaq müəyyən deyək ki çoban şübhələnirəsi telefon danışır, telefon danışır deyil, rasiya danışır. Bilərsiniz şimdi bu nə halda var, nə tərəf. Rasiya danışığından 10 gün bundan qabaq demişdilər ki tayfun navaq başlayır. Bizə düşmən qurbə, bizə düşmən adam. O birisi de demişti ki, bu haqda soruşma hiç söz deyə bilmərəm və danışıq çatılmış. Rasiya ilə olan danışıq. Və bu hədisə meydana çıxanda və dünən tayfun söhbətini mən eşidəndə mən bildim ki, bunun xətləri harada gəlir. İndi biz hara gedirik? İndi bunu yıxırlar ki, güya prezidentin tayfun əməliyyatı var. 3 aydır söhbət gedir ki, Cənzədə diviziya oranı qarşıdırır, nəsə bir şey hazırlayır. Söz onu bilir. Sonra söhbət çıxdı ki, sürət oranı qarşıdıracaq. Sonra deyirlər ki, Cənzədə nəsə qiyam hazırlanır. Bu söhbət çoxdan gedir. Biz də fikirləşdik ki, bunu kim eləyə bilər? Burada bizim adamlar ordu iştirak eləməsin deyə. Dedik ki, o ordunun 300'lü, 200'lü nədirsə müdafiə nazirliyi, o tabi olmursa sənə, onun yerini dəyişdirir. Bəli, orada hələ ondan qaba, siz bilirsiniz burada, aqsaqqalların da hamı bilir. Mən ora bu məsələni sülhlə həll etmək üçün 4 dəfə aqsaqqal göndərmişəm, nümayəndə göndərmişəm. Bu ya çıxamır oyundan, harasa ilişib çıxamır, üstüm. Başa düşdüm. Bir şey de başa düştü ki, bu ola bilsin mesela de ki, anlaşılmamazlık olup, kimde sayfa olup bunu bir yaksın burada değiller, çok düz değiller, bu sizin takın işini yoklayak, açak, bakak. Bu aydın meseledir. Bəs vərəqələri yaymak, cəmatın işine mitik aparmak ki, Bakı cənzəni əzmək istəyir, cənzələr ayağa qalır. Bu ne? Yani cənzələr de yaşandı cənzələrdir. Azərbaycanda bir şəhər yoxdur ki, orada yaşanmaq elə hamısı bir yerli olur. Hansı şəhəri götürsən, ətraf rayondan, kənddən, oradan oraya bu saat bizim elə bir xoşbəxtliyimizdir ki, Allah'a şükür ki, millətimiz biraz rabitəmiz inkişaf edir, biraz yollarımız inkişaf edir, biraz zavod fabrik inkişaf edir. Bu gedir orada işləyir, o gedir burada işləyir, o gedir bu şəhərdə işləyir. Polisimiz və yaxud deyək ki, hərbiçilərimiz orada olan ora göndərilir, polisin bu işçisi buradan ora göndərilir. Demek millet yavaş yavaş formalaşır ve millette artık o yerlikli tekayülleri uzaklaşır. Bu neydi telden çıkartmak? Telden mi yine Azerbaycanlıları rayonlu şekilde üzze koymak, eyalet şekilde üzze koymak? Vaktiyle Azerbaycan'ı parçalayan kanlık sistemini, kanlık siyasetini bu gün Azerbaycan'a tedbik edilmek, vaktiyle de tedbik edilenler bu gün Azerbaycan'a tedbik edilmek. Gidebilir buna. Bakın bu aydın şeydi.